القاعدة الأولى. Birinci qayda. بعض الناس يقول أنا أقول أن الله هو الخالق والرازق والمحيي والمميت والمدبر. نقول هذا لا يكفي وحده. لابد أن تفرد الله بأنواع التوحيد الثلاثة. لابد أن تكون العبادات كلها لله سبحانه وتعالى. أن كفار مكة أقروا بتوحيد الربوبية لكن لم يعبدوا الله سبحانه وتعالى لم يجعلوا كل العبادات لله. نعم. Bəzi insanlar var ki, deyirlər ki, mən etiqad edirəm ki, Allah Azəvə Cəllə yaradandır, öz verəndir, öldürəndir, diriləndir. Biz deyək ki, bu tək təhinə, yəni təkcə bu yetərli deyil. Çünki bununla bərabər insanlar da vardır ki, bunu etiqad edirdilər. Amma bunu bizə vacib olan tövhidin hər üç qismini etiqad etməliyik. Həm rububiyyət tövhidini, həm ibadət tövhidini, həm də ad və sifətlər tövhidini qəbul etməliyik. Çünki Məkkə müşriklərinin eləncisi var idi, bunu qəbul edirdilər, amma bu onlar üçün yetərli olmadı. فكل من صرف شيئا من العبادة لغير الله فقد وافق الكفار الذين بعث فيهم النبي صلى الله عليه وسلم. كم عبادة هر hansı bir növünü, هر hansı bir hissəsini Allah'tan başkasına sərf edərsə artıq Allah Azze ve Celle'ye şərik qoşmuşdur. Muhammed sallallahu aleyhi ve sellem getirdiğine müxarif olmuşdur. تريد أن تكون من المؤمنين أو من المشركين. Yani insana sual verirsen ki sen Müslüman müminlerden mi olmak istiyorsan yoksa müşriklerden olmak istiyorsan. من المؤمنين تجعل جميع العبادات لله. Əgər müminlərdən olmaq istəyirsənsə, ibadətin hamısını sırf Allah üçün etməlisən. Tureyd an təkun, nəsəl əfə səlam, minəl müşrikin, həttə ləu ibadə vahidə, kunt minəl müşrikin, nəsəl əfə səlam, və Allahu ələm. Əgər müşriklərdən olmaq istəyirsənsə, ibadətin hər hansı bir hissəsin, az bir hissəsi də olsa, Allahdan başqasından sərf edərsənsə, müşriklərdən olmuş olarsan, bundan da Allaha sığınırıq, düzünü Allah bilir.